Salyanda Ulu Öndər İdər Əliyevin adını daşıyan parkda çağırışçı gənclərin həqiqi hərbi xidmətə yola salma mərasimi olub, gənclər işğal altında qalan torpaqlarımızı hər an azad etməyə hazır olduqlarını bildiriblər. Salyanda gənclərin hərbi xidmətə yola salma mərasimi təntənəli keçirilib. Mərasimdə Heydər Əliyev parkında toplaşan valideynlər, övladlarının milli ordumuzun sıralarında xidmət edəcəklərindən qürur hissi keçirdiklərini dilə gətiriblər. Çağırışçı gənclərə xeyir dua verən natiqlər onlara ölkəmizin ərazi bütövlüyünü bərpa etməklə xidməti borclarını şərəflə yerinə yetirib, alnı açıq üzü ağ doğma ocaqlarına qayıtmağı arzulayıblar. Bir ana olan kimi deyirəm ki, sak geçsin, balam salamat gəlsin. Mənim bir dənə oğlum var. Vətən uğrunda müharibəyə də hazırdır. Fəxr edirik ki, evlad yola salır, salamat gedib gəlsinlər. Qoy vətənin elinə, obasına xeyirli evlad olsun. Çağırışçı gənclər musiqi sədaları altında rəqs ediblər. Bundan sonra üç rəngli bayrağımızı öpərək Quran-ı Kərimin altından keçiblər. Bütün dostlarıma, tanışlarıma vətən üçün əsgər girməyi arzu edirəm. Və torpaqları qorumağa arzu edirəm. Əsrə gedirik, yəni vətəni qorumaq bizim hər birimizin borcudur. İnşallah vətəni yəni layiqli övrəd olacaq, vətənimizin yəni layiqincə qoruyub inşallah geri dönəcək. Aprelin 1-dən başlanan hərbi xidmətə çağırış ayın 30-una qədər davam edəcək.